Balacalarla bağlı çox önəmli mövzulardan danışacağıq. 1 iyun uşaqlar gününə özəl olaraq, elə özəl balalarımızla efirinizin qonağı olacaq. Mütləq şəkildə izləməyinizi tövsiyə edirəm. İstər Down sindromlu uşaqlarımızın valideynləri, istər Autism sindromlu və ümumiyyətlə istəyən bütün valideynlər mütləq şəkildə izləsinlər. Və əlavə suallarınız olarsa da efir boyu suallarınıza cavab verəcək. Birlik Nitq və Psixoloji İnkişaf Mərkəzinə müraciət edin. Problemlərdən asanlıqla qurtulun. Yaşamaq gözəldir. Sun tualet kağızlarının sponsorluğu ilə izləyirsiniz. Hər vaxtınız xeyir olsun, ARB izləyiciləri Yaşama Gözəldir efirinə başlayır. Bugün elə bir özəl gündür ki, ürəyində uşaq sevgisi olan istənilən insanın ürəyinin titrədiyi bir gündür və dünyada uşaqların müdafiəsi günüdür və bu beynəlxalq günlə əlaqəli biz də günümüzü bir qədər özəl etmək istədik. Mütəxəssisimizlə birlikdə nitq inkişafında eyni zamanda müəyyən pedaqoji və psixoloji olaraq hər hansı problemlərin yarandığında uşaqlara necə yanaşmalar etmək lazımdır və mütəxəssislərin burada rolu nədən ibarətdir? Onun öz dilindən eşidəcəksiniz. Öncə sponsorumuzdan qısa bir xatırlatmam olacaq, ardından dərhal mütəxəssisimizi təqdim edəcəm və müzakirəmizə başlayacağıq. Yeri gəlmişkən, biz müzakirə etdikcə sualı yaranan tamaşaçılarımız olarsa ekranda nömrələr vasitəsilə əlaqə saxlaya bilərlər. Bir sıra mütəxəssislərin fikrincə, tualet kağızından istifadə edilməməsi və ya düzgün istifadə edilməməsi müxtəlif infeksiyon xəstəliklərə səbəb ola bilir. Tualet kağızının funksiyası yunduqdan sonra dərinin qurudulmasıdır. Ondan istifadə edilməməsi isə və bakterial və göbələk mənşəli bir çox xəstəliklərin yaranma ehtimalını artırır. Xüsusilə uşaqlarda tez-tez təkrarlanan sidik yolu infeksiyaları ilə nəticələnə bilir. Buna görə də mütəxəssislər mütləq şəkildə tualet kağızlarından istifadəni tövsiyə edirlər. Vaxt itirmədən mütəxəssisimizi sizə təqdim edirəm. Müzakirəmizə başlayırıq. Defektolog logoped Ayşən Nəcəfova, Azərbaycan Dövlət Pedagoji Universitetinin Psixologiya və Pedagogika Fakültəsinin Korreksiya Edici Təlim Defektologiya ixtisası üzrə təhsil alıb. Almaniya, Amerika, Türkiyə və digər ölkələrdə təcrübə keçib. Bir müddət inkluziv təhsil üzrə çalışıb. Hazırda Birlik Nitq və Psixoloji İnkişaf Mərkəzində fəaliyyət göstərir. Bugün Ayşən xanımla yetinməmişik. Studiyamız qonaqlı qaralıdır. Ayşən öz fidanları ilə qonaq gəlib. Xoş gəldin Ayşən. Hər vaxtın xeyir olsun. Biz Ayşən xanımla artıq belə o qədər psixoloji olaraq yaxınlaşmışıq ki, qısa bir müddətdə Ayşəni tanımama baxmayaraq, yəni ruhum çox qaynayıb sənə. Biz efir bitir, bizim müzakirələrimiz bitmir. Və biz bugün Ayşən xanım, onun komandasının, belə deyək, nəticələrindən bir neçəsini, uğurlarını tamaşaçımıza təqdim etmək qərarına gəldik və buna görə Ayşən sizə təşəkkür edirik. Mən də həmçinin. Çünki həm valideynlərə dəstək olacaqsınız, həm də çox ballarımıza bu yolla yəqin ki, böyük bir yol açmış olacaqsınız. İnşallah. Bilirsiniz ki, əvvəla təkrar dəvətə və uşaqlarım üçün yaratdığınız şəraitə görə təşəkkür edirəm sizə, rəhbərliyə, komandamıza. Və bugün 1 iyun uşaqlarımızın müdafiə günüdür, bayramıdır, belə deyək. Onları səmimi qəlbdən təbrik edirəm. Həqiqətən uşaqlıqlarını yaşaya bilmələrini onlara arzu edirəm. Çünki uşaqlıq qayıtmayacaq. Bunun qədrini bilmək lazımdır. Hətta valideynlər də bunun qədrini bilmədilər ki, uşaqları o ilk sözlərini deyəcəklər, ilk o reaksiyalarını. Bütün bunlar qayıtmayacaq. Artıq tarixə qovuşacaq yaxşı mənada. Ya şəkillərdə qalacaq, videolarda qalacaq. Hər birimiz bizim bu anları doğrudan da dəyərləndirib yaşaya bilmələrini arzuluyuruq. Bəli, bugün uşaqlar günüdür. Mən bugün gənclərimlə gəlmişəm bura. Mən sizin onları da təqdim edeyim. Bir-bir kameramanlarımız da göstərsin bizim qonaqlarımızı, gənclərimizi. Deməli, Hüseyin Rəhmətzadə studiyamızın qonağıdır. Xoş gəldin, Hüseyin. Çox şadıq, sən studiyamızın qonağısan. Nazlı qızımız, Nazlı Abbaszadə. Artıq efirimizdən tamaşaçılarımız Nazlını tanıyırlar. Bir dəfə də qonağımız olmuşdu. Bir neçə dəfə hətta efirləri paylaşmışıq Nazlı ilə. Ramiz Kazımov studiyamızın qonağıdır. Xoş gəldin, quzum, sən də. Və Ülvi Cəhvərli studiyamızın qonağıdır. Xoş gəldin, Ülvi, sən də. Maşallah, mən onların həqiqətən qapıdan içəri girəndə çox ciddi belə... Necə deyək, əziyyət çəkdikləri məqamlarla bağlı o həssaslığı o qədər də sezmədim. Həqiqətən də pedaqoji və psixoloji yanaşma
özünün öz sözünü deyir. Və valideynin həmişə deyir bəli. Sonra bilirsiniz də valideynlər burada sözün əsl mənasında qəhrəmanları da o uşaqların. Bilirsiniz də verilişin əksəriyyətində son olaraq deyirsiniz ki, gələn mütəxəssisə indi xüsusən mənə ki, Ayşə valideynlərə bir tövsiyə həmişə bilirsiniz onu deyirəm ki, ilk növbədə övladlarınızı sevin, övladlarınızı qəbul eləyin, vəziyyəti düzgün şəkildə dəyərləndirin ki, bax bu gün biz efirdəyik və uşaqlarlanıq. Əslində biz bilirik ki, uşaqla biz qonaq gedib belə narahat oluruq ki, ay nəyisə dağıtdılar, ay nəyisə söktdülər, ay və yaxud da nəsə söz deyərlər, xoşa gəlməz. Ancaq baxın burada bu gün studiyada hal-hazırda müxtəlif sindromları, diaqnozları olan uşaqlarımız var. O deyir valideyndən başlayır uşağa və müəlliməyə və onlar hamısı birləşib təbii ki, uşaqla cəmləşirlər. Bəli, o tamamlanmalı və bu həqiqətən valideyndən başlamalıdır. Çünki mən valideynlərə həmişə deyirəm ki, biz uşaqlarınızla 1 saat, 2 saat, maksimum 3 saat bir yerdə oluruq. Artıq gerisi məsuliyyət tamamilə valideynin ixtiyarındadır. Valideyn düzgün şəkildə gedib onu o belə bərkitməsə, o yaxşı mənada o işi daha da mükəmməlləşdirməsə, bizim gördüyümüz üçün heç bir əhəmiyyəti yoxdur. Bugün Hüseyin öndə olan uşaqlarımızdandırsa, Nazlı, Ramiz, Ülvi, yəni... Gimnastikaya gedir, məsələn, Ülvi görüntülər də var, yəqin paylaşacaqsınız. Bəli, göstərəcək tamaşaçımıza. Buradan bir daha yeri gəlmişkən yenə də valideynlərimə çox təşəkkür edirəm. Məni yetişdirən və eyni zamanda bax, bu valideyn ordum var ki, onlara təşəkkür edirəm. Çox sağ olsunlar ki, uşaqlarını bax, bizim sosial şəbəkələrdə paylaşmağımıza icazə verirlər, efirlərə çıxmağımıza icazə verirlər. Çünki bilirsiniz, biz ancaq oturub cəmiyyətdən gözləyirik ki, cəmiyyət mənim uşağımı qəbul eləsin. Sən əgər o uşağını yaxşı mənada cəmiyyətə atmasan, cəmiyyət onu təbii ki, qəbul eləməyəcək. Birinci, sən özün sevirsən, qəbul edirsən və cəmiyyət də onu qəbul edib sevəcək. Yəni. Biz sonra inanın ki, biz dəfələrlə ildə bir ən azı ortalama 6-7 dəfə görüşürük də belə deyə. Məsbəb bu gördüyünüz uşaqlarımdan hələ əlavələri də var. Bir çoxları təəssüf bir ki, məqamına ötürü yaxın gələ bilmədilər. Ya burada böyük bir ordu var əslində, bəli. Böyük bir kontingent biz var. Biz gedirik haralarasa, nəm restoranlara gedirik, nəm kinoteatrlara gedirik və teatrlara gedirik ki, yəni çox canlı bir həyat. O qədər maraqla baxır ki, hətta burada bir salazda o studiyadan kənarda bir valideynlər izləyirlər. Onlar da kulisdədir valideynlərimiz. Təsdiq eləyərlər ki, yaxınlaşırlar ki, siz yəqin uşaqların nəm tanışlarısınız, ya hansısa qurumdan gəlmisiniz, ya baxıcılarsınız, deyir, yox, yəni valideynlər deyil, bir yerdə yox bu. Ətraf belə o qədər belə sevərək bizlə belə deyək kontakt qurmağa çalışır ki, bunu görmək bizə bir daha başa salır ki, bu fikir bir də düzgün olduğuna inandırır ki, biz özümüz uşaqlarımızı birinci sevirik, qəbul edirik və nəticədə baxın belə gözəl nümunələr ortaya çıxır. Bizim Roma istəyərdim, hətta siz ondan ünsiyyətdə də olasınız. Aha, birini danışdıracağıq ki, bizim uşağımıza 3-4 yaşlarında autizm spektr pozuntusu diaqnozu qoyulmuşdur. Əslində Ramiz çox diqqətimi çəkdi. Çünki maşallah, yəni mən məsələn autizmli uşaqları çox görmüşəm. Yəni tanışların da övladları var. Yəni ümumiyyətlə yəni məsələn siz onu mənə deməsəz, yəni deməzdim ki, onun belə bir spektri olub. Ümumiyyətlə seçilmir. Hətta çıxartmışsınız o statusdan demək olar. Belə deyək, bilirsiniz, mən həmişə deyirəm də, autizmli hər birimizdə var, bəzilərimizdə vərdişlər var, az və ya çox formada. Yəni, bu var. Sadəcə olaraq düzgün şəkildə yönləndirmə olmalıdır ki, o stereotipləri, o göstəriciləri minimuma indirir. Bitti. Ramiz məktəbə gedirmi Ayşə? Necə? Ramiz məktəbə gedirmi? Gedir. Gedir. Neçənci sinifdir? Özündən soruşun. Hamısını deyəcək. Geçən əvvəldə oxuyur. Ramiz, xoş gəldin quzum. Necəsən? Yaxşı. Tut mikrofonu zəhmət olmasa balam. Hə, sən bunu saxla, mən gedim öz yerimə. Səni yaxşı görüm. Olarmı? Neçənci sinifdə oxuyursan? İkinci sinifdə. Maşallah. Sən sevindirdin bizi həqiqətən. Öncə sənin valideynlərinə burdan çox təşəkkür eləyirəm. Səni efirə göndərdiyi üçün, səninlə belə məşğul olduğu üçün və ikinci də sənin mütəxəssislərinə burdan təşəkkür eləyirəm. Bəzən biz autizmlə danışanda mən həmişə analara deyirəm ki, çox bəzən görürəm ruhdan düşən analar. Həmişə onlara ruh verirəm ki, heç də belə düşünməyin. Hətta bu yaxınlarda mən sizinlə paylaşmışdım 162 IQ-lu autizmli uşaq. Yəni onların bəzən o qədər çok yüksək IQ-su olur ki, hətta deyir Albert Einstein-lə belə yüksəkdir hal-hazırda həmin uşaq. Bizim Ramizimiz də Azərbaycanda heç də ondan geri qalmır. Ramiz, nə biz neçənci sinifdə oxuyursan dedin? İki dedi. Dərslər necədir Ramiz? Yaxşıdır. Maşallah. Hansı fənni daha çox sevirsən? Azərbaycan dili bir rəziyyat, bir fiziki təbiyyə. Fiziki tərbiyyə. Sən nə bir də ingilis dilini bilir. Dostları ilə çox gözəl münasibət qurur. Hətta dediniz bir neçə dil. Hansı dillə bilirsən Ramiz?
Hansı diller? Türk və İngiliz və Rus. Aferin. Bir də Azərbaycan dili. İnklüziv təhsildə bilirik. 18-20 nəfər belə deyək, müəyyən imkanları heç bir şəkildə məhdud olmayan uşaqlar tipik dediyimiz uşaqlardır və 2 nəfər müəyyən qədər imkanlarında məhdud olan uşaqlarımızdır. Və o belə deyək, və uşaqlar o inklüziv təhsilə həqiqətən imtahan verib keçirlər də belə deyək. Çünki belə adlandıra bilərik onu. Çünki özləri bəli gedirlər, komissiyadan keçirlər, valideynləri, həmçinin uşaqların özü. Yəni bu belə yaxşı mənada keşməkeşli bir yoldur və onlar özləri illər öncə bunu qazanıblar. Öz BD o bacarıqları hesabına inklüziv təhsildə təhsil almağı imkanını əldə ediblər və bu gün də inklüziv təhsilin bariz nümunələrindəndir. Yenə də inanın səmimi deyirəm, hal-hazırda ekran qarşısında görmürlər tamaşaçılarımız, amma o valideynlərə doğrudan çox böyük təşəkkür düşür ki, onlar bu uşaqlarla təzədən deyirəm ki, məktəblik dönəmlərini yaşayıblar. Burada yenə də birbaşa valideynlərə təşəkkür düşür. İstəyirəm Ramizin anasının, atasının adını da öyrənək. Ananın adı nədir Ramiz? Afiqə. Afiqə xanım. Ata kimdir? Deyanət. Deyanət bəy. Buradan onlara da öz salamlarımızı göndəririk. Maşallah olsun deyirik övladınıza. Bacı qaqaş var mı? Yox. Yoxdur. Şəhəsən. Mən təkəm. Can. Tək krallıq edir. Biz can sağlığı arzu edirik və böyük uğurlar arzu edirik Ramizə. Səsin çox çox, çox, çox yüksəklərdən gəlsin mən balam. Çünki həqiqətən mən belə uşaqlarda uğurlar görəndə o qədər sevinirəm. Onların cəmiyyətə qazandırılması, onların valideynin, yəni gözləntisinin, nəticəsinin olması çox gözəldir. Mən istəyirəm Nazlıya verək mikrofonu, bizim məşhur Nazlımız. Ver zəhmət olmasa Ramiz Nazlıya. Nazlı, xoş gəldin sən də qızım. Ananın adını olar mı öyrənim? Valideynlərinin adını bugün bir-bir soruşacağım. O qəhrəman valideynlərimiz. Ananın adı nədir? Mamadır. Aygün xanım. Atası bəs? Yaxşı. Ata? Ata? Atanın adı nədir? Rahim. Rahim. Rahim bəy. Mən buradan Nazlının da valideynlərinə çox-çox salam göndərirəm. Mən Ayşən Nazlı ilə bağlı öz xatirələrini mənə danışanda, hətta ikimiz də bir kövrəlmişdik də o ərəfədəki. Deyir, mən düşündüm ki, görəsən həqiqətən yaxşı bir nəticə ala biləcəyikmi? Yəni, bu bizim işimizin başlanğıc mərhələləri idi və deyir, mən Nazlı ilə tamamilə dəyişdim. Dünyam dəyişdi mənim Nazlı ilə. Həqiqətən, bunu sizlə bölüşmüşəm. İcazəniz deyilə də burada kütlələ də bir bölüşərdim. Mənim ilk Down sindromlu uşaqlarım illər öncə, 9-10 il yəqin ki, öncə idi. İllərdir, artıq yol gəlirlər, yeri gəlmişkən bu az müddətdir. Deməli, Nazlı və Hüseyn olub. Mən o vaxta qədər heç vaxt Down sindromlu hər hansı bir uşaqla çalışmamışdım. Və mən inklüziv təhsildə çalışmağa başlayanda, orada dedilər ki, sənin uşaq seçmək kimi bir şansın yoxdur Ayşən. Və biz, hansı uşaqlar varsa ola və baxdım adlara ki, orada var. Və bu arada Nazlının əslində adı Rəhlə Abbaszadədir. Sadəcə biz Nazlı, yəni illərdir artıq biz Nazlı deyə sevirik. Ad qoymuşuz balamıza. Bəli, uşaqlığında artıq hamı zaten elə deyir. Baxdım ki, bəs Rəhlə Abbaszadə, Hüseyin, baxdım ki, görəsən necə olacaq və ilk içəri daxil olan Nazlı idi. Mənə o qədər gözəl bir enerji bəxş elədi ki, mən Down sindromlu uşaqları Nazlı ilə sevməyə başlamışam və həqiqətən o gün bu gündür doğrudan da sevmişəm və daha sonra bu yaraşıqlı Hüseynimizi, bəyimizi gördüm. Bizim Hüseynlə çox gözəl duetlərimiz var. Biz hansı restorana gedirik, o qədər gözəl duetlər ifa edirik ki, bəli. Olur mu Nazlı Hüseyni də verək zəhmət olmasa? Buyur Hüseyn, xoş gəldin balam. Neçə yaşı var Hüseynin? Ayşə? Özündən soruş. 15. 15 yaş, xoş gəldin. Çox şadıqsan bugün bizim studiyamızın qonaqsan. Olur mu atanın, ananın adını eşidək? Bəli. Nədir ananın adı? Mənim anımın adı Yaxsanədir. Yaxsanə xanım. Ata? Ata Aqil. Aqil bəy. Buradan sənin də valideynlərini salamlayırıq. Onların hər birinin əllərindən öpürəm həqiqətən. Valideyn olaraq o uşaqlara səbir göstərmək, onların uğurunun ardıca sonuna qədər getmək və bunun nəticəsinə inanmaq. Bu çox böyük bir həqiqətən cəsarət tələb eləyir və inam, dözüm, səbir tələb eləyir. Ülvə, ananın adını işlə bilərikmi? Nədir ananın adı? Çox sağ ol, quzum. Sən necəsən? Mənə yaxşıyam. Sən təkə hər zaman yaxşı olasan və səni yaxşı görməyimiz bizi çox sevindirir. Ayşən xanım sənin bol-bol görüntülərini verib bizə. Hal-hazırda ekranda da var, səhv eləmirəmsə, onu verək efirə. Bax, görürsünüzmü? Ülvinin görüntüləri, hətta gimnastik sahədə gözəl nəticələr var.
Maşallah, bax görürük necə gözəl idman eləyirsən orada. Bax Ülvi özünü göstərir. Rahatdır mı sənə Ülvi? İdman eləyirsən. Rahatdır mı sənə? Qaldırırdım. Qaldırırdın. Ekranda da görürsünüz idman elədiyi o gimnastika otaqlarıdır. Biz bilirik ki, bu sahədə müxtəlif aspektlər var ki, onunla işləmək lazımdır. Burada yeri gəlsə əzələsi, yeri gəlsə refleksləri, kiçik və böyük motorikası mütləq hərəkətə gəlməlidir ki, nitq də öz yerinə gəlsin. Buradan hər birinin valideynlərinə öz salamlarımızı göndəririk və ən əsası ona görə bugün sizə təşəkkür edirəm ki, əziz valideynlər, siz övladlarınızı studiyamıza göndərərək sizin kimi çoxlu sayda valideynlərə ruh vermiş oldunuz həm də onlara dəstək olmuş oldunuz. Bugün bayram günüdür. Təbii ki, maksimum pozitiv və köklənmə istəyirik. Elə burada olmağınız onsuz da böyük bir pozitivdir. Təşəkkür edirəm. Onlar, məsələn, Ramizin nəticəsi, Hüseynin, Ülvinin, Nazlının azdır mı yəni? Və arxada bir ordu var. Yəni. Bilirsiniz, əziz, hörmətli insanlar, izləyicilər, həyatda heç birimiz heç nədən sığortalanmamışıq. Heç nədən. Bizim sağlam övladımız ola bilər və hər hansı bir qəza keçirə bilər. Tutaq ki, ondan sonra başlaya bilər bu problemlər. Fiziki müəyyən məhdudiyyətləri ola bilər. Başına əzər nitqi məhdudiyyətləri yarana bilər. Yəni, bunu həqiqətən dərk eləsə, biz anlayarıq ki, kənarda valideynlər, uşaqlar görəndə düzgün şəkildə davranmaq üçün xüsusi savada ehtiyac yoxdur. Sadəcə olaraq, biraz insan olmalıyıq. Və dediyim kimi, o insanlıq ailədən başlayır. Mən cəmiyyətlə birinci mübahisəyə qalxmıram, davaya çıxmıram. Birinci ailədən başlamalıdır. Ailədəkilər öz övladlarını düzgün şəkildə sevib qəbul eləsələr, onsuz cəmiyyət qəbul eləyəcək. Sonra çox ağrıdıcı bir məqam var. Down sindromlu uşaqlarımız gəlir və baxırsan ki, valideyn nə bilim savadlı və yaxud da xarici ölkədə yaşayır. Yəni, bütün bunlar bilirsiniz faktordur da, indi gəlin belə deyə açıq etiraf eləyək. Əlbəttə ki. Onunla belə gəlirlər ki, uşağın Down sindromudur. Müəllimə olar ki, tutaq ki, diaqnozunu paylaşanda yazmayasınız və yaxud da ki, nə formada paylaşa bilər ki, üzünü görməsinlər. Hələ özləri qəbul edə bilməyiblər. Yəni, okey, bu uşaq Down sindromudur, sən bunu nə vaxta qədər gizlədəcəksən? Çox ürək ağrıdıcıdır ki, deyir ki, gələn valideynlər, yəni bunu mən konsultasiyalardan nümunələrdir, ha, yəni mən bunu sadəcə öz xəyal ürünüm kimi demirəm sizə, ki, uşağın bibisi bilmir, nə bilim, əmsi gil bilmir, qaynım gil, qaynımın yoldaşı gil bilmir. Yəni, bu biz necə ağır bir şeydir ki, Down sindromlu uşağı sən nə vaxta qədər gizlədə bilərsən, bu bir. İkincisi, nəyə görə gizlətməlisən axı? Bu sizin, istəsəz də istəməsəz də, sevginizin məhsuludur. Sizin meyvənizdir. Nə formada olur olsun, onu sevin. Ayşə, mən sizin filialları deyəsiz, zəhmət olmasa. Deyim, bizim bilirsiniz, illərdə fəaliyyət göstərən Gəncə, Xırdalan, Sumqayıt, Azadlıq, Əhmədli filiallarımız var və bütün nəticələr, bütün uşaqların nəticələri əvvəl-sonra halında sosial şəbəkələrimizdə paylaşılır. Təbii ki, bu mənim işimdir, mən bunu göstərməliyim, o öz yerində. Lakin orada nədir? Əsas bir incə məqam. Dediyim kimi, mənim məqsədim odur ki, hətta birliyi qurma məqsədim buydu. Çünki zətən məni tanıyanlar bilirlər ki, mən birinci kursdan oxuya-oxuya bu sahənin içində olmuşam, işləmişəm, digər o dövlət vəzifəsi, o bu hamısı yerində. Sadəcə olaraq, o uşaqları maksimum cəmiyyətə qazandırmaq üçün fikirləşdim ki, əlavə nəyə bilərəm və birlik ağlıma gəldi. Birliyi qurma səbəblərimiz və orada o uşaqların hamısının video roliklərinin paylaşmasının səbəbi ondan ibarətdir ki, uşaqlarımızı həqiqətən cəmiyyətə qazandırmalıyıq və hansısa bir evində oturan valideyn, hansı ki, hər şeydən əlini üzüb, təəssüflər olsun ki, bilirsiniz, işini bilənlər var, amma bilməyənlər də var. İşini bilməyənlərlə rastlaşırlar, neçə müddət gedirlər, irəliləyişlər olmur. Bax, həmin an, həmin o birliyin səhifəsindəki videolardan biri çıxsın o həmin valideynin qarşısına və övladına güvənsin. Həmişə deyirəm, mənə inanmasınlar. Sadəcə o inansınlar ki, mənim övladım da həqiqətən irəliləyiş ola bilər və ölkədə işini bilən mütəxəssislər də, müəssisələr də çoxdur. Bizim şəhidlərimizin uşaqlarına bilirsiniz, bir də deyim, bütün konsultasiyalar, dərslər tamamilə ödənişsizdir. Xahiş edirəm, buyurub gəlib, yararlansınlar, bu bizim borcumuzdur. Şəhid balalarımız da xüsusi, onların qarşısına minnətdarlığımızı bildiririk və
Onların da bayramını təbrik edirik. Eyni zamanda qazilərimizin, müharibə iştirakçılarımızın, uşaqları da həmçinin bizdə olan güzəşlərdən xahiş edirəm ki, geyinib, keçinib, gəlib, yaxınlaşıb EBD-yə yararlansınlar. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bugün biz proqramımızı bu formada təqdim elədik ki, nəticələri göstərək və qoy günümüzə özəl olsun. Şükürlər olsun da ki, göstərə bildik biz bunları. Təşəkkür edirəm hər bir balamıza. Çox sağ olun gəldiyiniz üçün. Bir daha bayramınız mübarək. Daha böyük uğurlarla studiyamızda qonaq olar siz inşallah və valideynlərinə də buradan bol təşəkkür. Özünüzə və övladlarınıza yaxşı baxın. Yaşamaq gözəldir. Sun tualet kağızlarının sponsorluğu ilə izlədiniz.